Munisus, öldüm hələ bilmirəm. Aysel gəl iş da görmə, otur hamısını özüm eləyəcəm. Oy benim buxunum ağrıyır ay Allah. Nənəm o vaxt deyirdi ki, biz qadınlar ancaq öləndə istirahət eləyə bilirik. İndi sənə ölünü dirildən sup bişirəcəm, top kimi olacaqsan. Yaxşı Munisus. Birinci kartofu doğrayım yoxsa soğanı? Soğanı. Qab şampunu budur. Munisus, yazılıb üstünə. Aysel bu ət neçə dəqiqə qaynamalıdır? Bişənə kimi. Xəkəndə süpürgə hardadır? Balkonda. Yeməyə tomat töküm yoxsa pomidor vurum? Pomidor. Paltar yuyan neçə dərəcəyə qoyum? 30. Ayda, bu nanə istot hardadır? Üst şkafa at. Aysel duzu tapamıram. Ey. Sən can lazım deyil. Hər şeyi özüm eləyərəm. Mənim bu xəstə canım sənin sağ canından fərasətlidir. Yaxşılıq da yaramır. Ey. Munisus. Aysel o takip elədiyim qız Kamranın yeni sevgilisidir. Dünən tanış olduq. Məcbur elədim. Munisus. Yaxşı Aysel, al. Sifariş ver, gedib kargodan götürər. Hə, uşaqlar, axşam saat 10-da oradayam. Bilirsiniz də, mənsiz futbol olmaz. Munisus. Uşaqlar, siz gedin, məndə alınmır. Təcili ürək əməliyyatına girməliyəm. Nə vaxtdandır qanın nəsə yaxşı pompalamır. Hə. Munisus. Aysel, bilirsən ki, mən elə yerlərə gedən deyiləm. Dünən uşaqlar məcbur məni dartıb apardılar. Elə bildim kafedir. Girəndən sonra görürəm ki, klub imiş. Dedilər endirim olacaq, ona görə o qızlar gətirdilər. Ya heç birini tanımıram. Mən deyəcəkdim ki, axşam balıq yeməyə gedək. A. Munisus. Aysel, yəni mən sənə elə demək istəmədim. Dəli sən bilirəm də. İncimədin ki? O nə sözdür? Saatlarla açıqlama verməyə ehtiyac yoxdur. Çox sağ ol. Sən də axıra kimi qulaq asdın. Heç sözümü kəsmədin. Bax Munis, evləndə də belə olsun. Bir-birimizi dinləyək həmişə. O xala deyə kontaktda yazdığın kimdir də kim? Açıqlama ver. İmkan verdiyim də İstəmirəm, mənə çək. Heç də danışma. Günah mənədir. Adama deyirlər, al telefonu, zəngin ağzını çal. Kimdir də o qadın, kim? o qadın. Maraqlı deyil kim oldu, nə oldu. Son dəfə deyirəm Munisus, açıqlama ver. Onun adı nədir ki, xala yazmısan? Aysel açıqlama verirəm də qulaq as. Nə açıqlama verəcəksən ki? Nə evə qulaq asım sənin? Mən gedirəm anam gilə. Vəssalam. O xala, o da sən. Doğma xalamdır da, Bill Gates xalam. Özü də arxamca da gəlib eləmə. Hay dədə.